Ağdamda 3 nəfər minya düşüb, onlardan biri həlak olub. 2020-ci il dekabrın 13-ü saat 17:00 radələrində Müdafiə Nazirliyinin N sayılı hərbi hissəsinin bir qulluqçusu. Ağdam rayon sakinləri 1984-cü il təvəllüdlü Əhmədov Toğrul Vilayət oğlu və 1990-cı il təvəllüdlü Məmmədov Elçin Qamboy oğlu işğaldan azad olunmuş Ağdam rayonunun Şahbulaq kəndinin ərazisində olarkən piyada əleyhinə minaya düşüb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında bildirilir ki, nəticədə Elçin Məmmədov həlak olub. Hərbi qulluqçu və Toğrul Əhmədovsa ağır dərəcəli bədən xəsarətləri alıblar.